Ukraynadan dənli bitkilər daşıyan ilk yük gəmisi İstanbula çatıb. Bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə, iyulun 1-də Ukraynanın Odessa limanından çıxan qaraqdalı ilə yüklənmiş Razoni quru yük gəmisi Qara dənizdən Bosfor boğazının daxil olub və onun üçün ayrılan yerdə lövbər salıb. Gəminin iyulun 3-də səhər saatlarında Birgə Koordinasiya Mərkəzinin üzvləri tərəfindən yoxlanacağı bildirilib. Qeyd edək ki, iyulun 22-də İstanbulda Türkiyə, Rusiya, Ukrayna və BMT nümayəndələrinin iştirakı ilə Ukrayna limanları taxıl məhsullarının daşınmasına dair saziş imzalanıb. İmzalama mərasimində Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan və BMT-nin baş katibi Antonio Guterres də iştirak edib. İyulun 13-də İstanbulda Ukrayna limanlarında gözləyən taxılın təhlükəsiz daşınmasını təmin etmək üçün BMT nümayəndələrinin iştirakı ilə Rusiya, Ukrayna və Türkiyənin hərbi nümayəndə heyətləri arasında görüş olub. Dörd tərəfli görüş zamanı taxıl ixracı üçün İstanbulda koordinasiya mərkəzinin yaradılması barədə razılıq əldə olunub.